Ey, fələk zülmünə yandı. Bu necə dövr zamandı ki, işimə fəğandır. Məni yandırma amandır. Gözümün əşqi rəvandır. Ürəyim dop dolu qandır. Hamı qəmdən bu yamandır ki, neçə əhli qələmlər buraxıb canıma qəmlər. Qarışıb dərbə həmlər. Ürəyim indi vərəmlər. Qəzetə, jurnala bu küfr işiyəmlər. Necə cürətlər, əqqəmlər yazıb İslamə sitəmlər. Eləyirlər ki, gərək aləmi İslamda. Hər ölkədə, hər şəhdə dinarı dirəmlər. Saçılıb məktəbi, nisvan açılıb qız balala məktəbə hazır olar. Elimdə mahir ola, fəzidə bahir ola. Başdan ağa geyələr don. Dedələr məktəbə 10-10 tutalar şivəyi bidət. Oxuyub nəflə hikmət alalar dərsi təbabət. Bilələr cümlə kitabət. Dedələr yazmağa adət. İtə ismət, bata iffət, aman eyvah. Ay Allah, bu qövm oldu nə gümrah. Bu nə şivəyi ikrah, bu nə zümrəyi bədxah. Salıb aləmə pərxaş, bularla lola ey kaş. Düşə başlarına daş, xüdaya bu nə güftar, nə rəftar, nə murdar, nə biyar. Fənakarə bizi sövq eləmək fikrinə amada olublar. Qıza lazımdır əgər bilmək, o da ev işi, paltar tikişi, köhnə yumaq, yundaramaq, don yamamaq. Səhni səranı süpürüb, kasanı qabı üfürüb, küftə kələm dolması, mət halvası, ət bozbaşı, ya lobyalı aş. Bir dəhtəndir, lavaşı eyləməyindəndir ibarət ki, əgər bunları da bilməsə eyb eyləməz. Ancaq qıza ən lazım 51-2 3 məsələni bilməkdir. Bilsə olur əmrə kifayət biri oldur ki, gəlin getdi evdə bacarıb qaynataya, qaynanaya çımxıra bilsin ki, ona söz deməyə, etməyə bir kimsə də cürət. Biri də qaynı ilə sahibi mabeyninə bir hadisəyi təfriq edə, kim ona dair edə hilət ki, 5-3 gündə çox ildən qazanılmış bu qədər mehri məhəbbət ola təbdili ədavət. Biri həm axırı ən ümdəsi damda bacanın, həm xoxunun xortdanın adlarını bilmək də gərək səyyədə övrət. Nə qədər faydası var bu işin, gər ola diqqət ki, əgər ağlıya yayın ki dəcəlik edə bir tiflə hayət. Anası söyləsə bu adları fil fövr edər övladını rahat və qalar əqli səlamət, başı çəkməz də məlamət. Budur aləmin isvan, budur alim müsəlman. Gərəkdir edə məhdud öz övladını insan. Sən əmma hələ qanma, inanmırsan inanma. Fərəhlən əməlindən, utanmırsan utanma. Budur aləmin isvan.